Salam, hər vaxt xeyir olsun. Xırdalan şəhərində avtobus dayanacağına yaxın belə bir üç otaqlı həyət evi satılır. Ev kupçalıdır. Nəqd 60 mindir, kreditdən 68 min manatdır. 35 min qabaqca, ayda 700 manat. Biz hazırda evin içərisindəyik, həyətindəyik. Bura trapıdır. Döşəməsi daşdan döşənib həyətin. Maşın girən həyətdir. Kombi aparatı qoymaq üçün yeri var. Üç daş hündürlüyündə tikilib. Qupçalıdır. Biz daxil oluruq evin içərisinə. Bu bir otaqdır. Döşəməsi laminatdır. Bu mətbəxidir. Bu ikinci otağıdır. Bu sanitar uşağıdır. Bu da üçüncü otağıdır. Kombi sistemi yerləri qoyulub. 35 min qabaqca, ayda 700 manat. Evin qiyməti 68 min manatdır. Diqqətiniz çox sağ olun. Kanala abunə olmayı unutmayın.